mənə köməkdarlıq eləyəsiz. Mən bu bataqlıqdan mən canımı qutarım. İşim yox, gücüm yox. Ancaq beləcə zibilliklərdən kapron, sarafa, bax belə bir şeylər yığıb mən körpələrimi saxlayıram. Kanalımıza Axtafa rayon aşağı Göyçəli kənd sakini Qazi Famil Bağırın müraciət edərək deyir ki, onun heç bir yerdən gəliri yoxdur və zibilliklərdən əlvan metal yığıb sataraq ailəsini dolandırdığını deyir. Qazimiz həyətinin su içində olduğunu, övladını bataqlıq şəraitində saxladığını, heç bir yerdən isə köməkliyin edilmədiyini bildirir. Qazimiz üzünü Azərbaycanın qeyrətli oğullarına tutaraq kömək istəyir. Biz də ümid edirik ki, torpaqlarımızın azadlığı uğrunda vuruşub və bu yolda qazilik məqamına yüksələn çarəsiz qardaşımıza öz yardım əlini xeyirsevər şəxslər uzadacaq. Əvvəla hər birinizi salamlayıram, axşamınız xeyirli olsun deyirəm. Və mən Bağırov Amir Razimoğlu, Axtafa rayonu Aşağı Göyçəli kəndində yaşayıram. Keçən səfər sizdən kömək istəmişdim, yenə də istəyirəm. Sizdən xahiş edirəm ki, mənə köməkdarlıq eləyəsiniz, mən bu bataqlıqdan mən canımı qutarım. Mənim iki dənə körpəm məhəlləmə həyata çıxıb gəzə bilmir. Özüm işim yox, gücüm yox. Ancaq beləcə zibilliklərdən bax belə dəmir, kapron, sarafa, bax belə bir şeylər yığıb mən körpələrimi saxlayıram. Sizdən xahiş edirəm. Artıq dərəcədə xahiş edirəm ki, mənə köməkdarlıq eləyəsiniz. Mən çox pis vəziyyətdə yaşayıram. Mənim həyatım hər yağış yağanda belə göl olur. Mən də istəyirəm ki, normal vəziyyətdə yaşayayım. Mən demirəm ki, mənim villam olsun, mənim böyük bir evim, eşim olsun. Yox, heç olmasa olan atamdan qalan, babamdan qalan yurdumdasa, heç olmasa bu bitdəsə yaşamayayım. İki dənə körpəm gələcəkdə məni kimi zulüm çəkməsin. Sizdən xahiş edirəm ki, mənə köməkdarlıq eləyəsiniz. Məni bu bataqlıqdan qutararsınız. İşim yox, gücüm yox, heç bir yerdə işləyəmirəm. İşlədiyim ancaq zibillikdir. Özüm də utanıram. Mən səhər tezdən durub zibillikləri, zibil qablarını eşirəm. Biraz hava işıqlaşan kimi tez evə qaçıram ki, heç kim görməsin. Xahiş edirəm, mənə köməkdarlıq eləyin.